Oğlum Kerim olsa ne? Qax sakini Tubu Kerimova deyir ki, oğlu Salih Kerimov 2017-ci ildən bəri yataq xəstəsidir. Onun sol tərəfi tamamilə iflic olub. Tubu xanım söyləyir ki, mümkün bütün qurumlara müraciət ediblər, amma heç bir kömək edən yoxdur. Xəstənin həyat yoldaşı Sayalı Kerimova qeyd edir ki, 3 uşaqla çətin vəziyyətdə yaşayırlar və heç bir yerdən kömək ala bilmirlər. Sayalı xanım da deyir ki, aidiyyatı qurumlara müraciət etsələr də heç bir müsbət geri dönüş olmayıb. Ailə bildirir ki, hətta bu barədə Heydər Əliyev fonduna da yazıblar, amma müraciətləri cavabsız qalıb. Sayalı xanım imkanlı şəxslərdən həyat yoldaşı 3 övladına yardım etmələrini xahiş edir. 2017-ci il mən bu vəziyyətdədir. Heç kimlə baxan yoxdur. Müraciət edirik, heç kimdən kömək yoxdur, imkanımız yoxdur. Daha ne bileyim neyi yazdık? Prezident aparatına yazmışıq. Ne nazilere sonra yazmışıq. Bunlar bunu neyine göre? Ha, onlar ne yazdıklar? Ne yazdıklar? Onlar da Tərlan doktora yazdılar ki ona köməklik edeyim. Tərlan da digərinin iğnəsini verəcəklər. Getdik dedilər ki ondan da ağır xəstələr iğnə verilir. Olur ki Tərlan xəbər olmadı. Daha getmən Tərlan. Aptekdən? Aptekdən ne Barinsan Aptekinlə. Qaxın Barinsan Apteki orada işləyən gəlinlərdir. Mənlə sən geçirdilər. Dedilər, oğlu ondan da ağır xəstə var, verdilər Barinsaya. Onun üçün vermədi. Bir dənə yenə verirlər, onu sayı həmsə. Bir dənə verirlər. Mənlə xəstə malicə olunsa, yaxşılaşa bilər də. Yaxşı, əlbəttə yaxşı, pulu malicə olunsa, yaxşılaşa bilər, niyə bilmir. Hiç olsun özünü müdafiə edəm. Bir ayaq, ağaçla gezsə, deyirəm şükür də, gəlin də yaramı, mən də iki paraj keçirən adam, mən də yaramı. Nə bilim, bala bilmirəm, Allahdan kömək. Üç dənə uşaq, evə işləyib gündə, kravatı o yana çəkirib, bu yana çəkirib, yağış yağdıqca, xəstənin üstünə tökülür. Kimə deyəcək? Deyəcəksin, gələndə sizdən də betərər var. Mən Kərimova Sayalı, Məmmədvəli qızı. Mən 3 uşaq anasıyam. Yoldaşım da bu vəziyyətdə 5 ildir yataqdadır. Heç adam, heç kimdən köməyimiz yoxdur. 3 uşaqla qalmışam bu vəziyyətdə. Evimiz də bu vəziyyətdədir. Biz adət qurumlara müraciət etmişik. Heç kəs də bizə yaxın durmur. Heç kəs də baxmır, heç olmasa istəyirəm ki, bir belə hasaynansa da özünü idarə eləsin. Çox çətin vəziyyətdədir. Sol tərəfi işləmir, sol tərəfi iflicdir, gözünün biri görmür, danışmır. Mən özüm də xəstə düşmüşəm, uji götür, qoy, yatdır, dur, qoz. Nəsə bir şey eləməkda onu mən bacarmam, qaynanam da. Paraliş, iki dəfə paraliş keçirən adam. Nə bilə də çox çətin vəziyyətdəyik. Çox ağır vəziyyətdəyik. Yağış tökür başımıza. Xəstəni ora dart, bura dart, ora çək, bura çək. Üç uşağımız var. Buna məktəb. Ucu yetişiblər qızlarımda. Çox imkanımız aşağı vəziyyətdədir. Ona yiyən, içən, paltar, məktəb ləvazimatları, bunun özünün pampersi, dərmanı, bunu heç birini mən çatdıra bilmirəm. Uşaqla qalmışam, əlaçsız vəziyyətdə. Xahiş edirəm artıq dərəcədə. İmkanlı şəxslər də mən xahiş edirəm, mənim bu yoldaşıma bizə yardım eləsinlər. Artıq dərəcədə mən bu imkanlı şəxslərdən xahiş edirəm.
Biz müraciət eləmişik Heydər Əliyev fonduna. Açığı deyək ki, bizim müraciətimiz gedib çatmayıbdır. Biz imkanlı şəxslərdən istəyirik ki, buna heç olmasa ayağa qalxmasını mən bunu istəyirəm. İmkanlı şəxslərdən bizə yardım eləsin, kömək eləsin. Biz onu artıq dərəcədə xahiş eləyirik. Həm özünə, həm bizə yardım eləsinlər. Danışa da bilmirəm, biraz çətindir, ağır vəziyyətdir. Valla, nə deyim, istəyən bu mənim yazıq yoldaşıma kömək eləsinlər, üç balama özümə kömək eləsinlər. Çətinliyi olur bizə, götürmədi ikimiz ancaq özünü heç idarə edə bilmir. Əli sol tərəfi iflicdir, həm əli, həm ayağı. Bu gözü heç işləmir, gözü görmür, danışa bilmir, heç düzgün sözünü deyə bilmir. Həm Allahdan, ancaq Allah, bir də bizə bir imkanlı şəxslər bizə çox kömək istəyirik biz. Bizə yardım eləsin. Ulan, Allah sağ olsun, ne deyim? Üzü mən daha götürə bilmirəm, belim xəstədir, belim yaramır. Özüm böyrəklərim incidir. Götür, qoy, 5-ci ildir. Çox çətin, ağır vəziyyətdir. Mən də bu ailənin qohumuyam, yaxın qohum kimi. Həmişə bu ailəyə gəlib gedən də ürək ağrısı ilə gəlib gedəyəm. Çox xahiş eləyirəm. İmkanlı şəxslərdən, həddindən artıq bu ailənin vəziyyəti çətindir. Üç dənə uşaqla belə yataqda ki, ağır xəstə, həm ən birinci xəstənin ayağa heç olmasa biraz durmağını, bir özünü idarə edə bilmağını çox arzuluyuruq. Həm də ki, bu evi, eşi çox bərbat vəziyyətdədir həddindən artıq. Yağış yağanda, nəm qar olanda, bu yazıqlar, bu boyda ağır xəstəni evin o küncünə, bu küncünə gəzdirirlər, həddindən artıq vəziyyət, bərbat vəziyyətdir. Bilmirlər xəstəyə baxsınlar, bilmirlər içərasız vəziyyətə. Çox çətindir, çox ana xəstə, yoldaşı da əməli başdı, xəstəlik tapıbdır. İndi bu ailəyə çox xahiş eləyirəm, yerdən göyə qədər xahiş eləyirəm ki, bu ailəyə kömək eləsinlər. Bir Allahlarını tutsunlar, bu ailəyə yaxından kömək eləsinlər. İmkanlı şəxslərdən. Xahiş eləyirəm, çox xahiş eləyirəm.